Doğan abi. Var. Bəli. Abo da yemiyor. Sağ ol, sağ ol. Pedal işlemedi, pedal seçtim. Desin işte temiz yumamışım. Bu tarafını yaxşı silmişim, temizlemişim içerisi. Şimdi buranı da silerim. Signalımız işləyir. Saat 16:08. Şarjlərini deyəsən itirmişəm. 20 dənə. 20 dənə. Ya 22 olmalıdı ya 20 olmalıdı bilmirəm. İndi onu yoxlayacağım. Bunun qayqaları və bu şarikləri sıxacaq. Şarik ora qoyulacaq, bu da orada sıxacaq o tərəfdən. Belə bir yerdir orada da, birdən sıxır. Bu qayqada, kontur qayqada bunun üstündən bağlandı. Bunlar açılmışdı. Ayağımın altında əvvəl ilişdi. İlişdi əvvəl ayağımın altında, yəni uzaq lent olurdu. Gördüm, ayağım pedaldan çıxır. Düşdüm, baxdım, gördüm ki, ağır işləyir. Biraz dala fırlatdım, işlədi. Görüşdüm ki, qayqa açılıbdı dala fırınında, qayqanı biraz açır, boşalır, pedal işlerinde de o sıxılır orada. Səhər gəldim evə. İndi də baxıram ki, mənim qalıq qaçarlarım yoxdur burada. Bilmirəm, haradadır, baxaram, gəlirəm, haradadır, maşındadır, haradadır. Amma qayqalar boşdur, elə atırıqını qurtaldım, açıldı. İndi silim təmizləyim hələlik. Sonra baxacağım. Açar burada olsa deyir, şimdi de yıkardım, onlar da geçeyim. Ben atırkanı yakın ki bunu zedelim herhalde. Ama hiç bakanda ihtiyaç da yok, doğru temizdi. Şarkin yeri burada biraz yağ yığılıp kalıp. Yeri de temizdi, pisdi. Burası sadece boşalıb, yağsız olub.
aşağılar. İndi buna yağ vuracağım, ancaq çayları yoxlamaq üçün görüm. Yerində hamısı yoxsa yox. Var. Qazaxstanı görürsən? Hə. Nəfər də hara ola? Bəli. Abonə yəni. Sağ ol, sağ ol. Belə olmağı yaxşıdır, cavanlar yaxşı qarşılayırsa əladır. Deməli, biri ora gedərdi, nağdı, ikisini, üçünü bura gedərdi. Altısı yoxdur, belə çıxır. Ən azı altısı yoxdur. Kesin hava buranın piyada kalkmamışım bak. Buranın ne büyük görsendir beni. Lap bir attı mı? Birinci kursu zayıfdır, sürətlidir, güc azdır. Kasetə dəyişini nəzər almaq lazımdır. Mən bunu yoxlamaq üçün qoydum belə. Qalacaq bu vaxta qədər ki, mən açar tapım gətirim ki, onu yerinə qoyanda bu belə oturacaq yerinə. Buranı təmizləmişəm, başın yerdir, bu ağ yer. Bu oturacaq ora, sonra bura düzəcəm, içəriyə. İçəriyə onu düzəcəm. İçəriyə düzəndən sonra bu da gedəcək onun qabağına. Başlayayım ki, bir səs orada da, bir səsi burada. Ayqalanacaq, əssalam. Hələliyəm o belə.
tapdım. Belə hesabla biri çatmır. Biri də olsa yaxşı olardı. Biri yəqin ki biri getməlidir. Deməli 12 dənə var. 13 ola bilərdi. 12 bundadır, 12 dənə də onun üçün saxlamışam. Orada da var. Mənə elə gəlir oraya yerində bunu eləmək lazımdır. Uşaqlar bir de ona göre sağ olsunlar ki YouTube kanalı soruşdular. Daha TikTok demediler. Bəziləri kimi. Meh var ama narahat eləmir. Yaxşıdır. Yuxarı saatda 11 ilə gedirə bilirəmsə yaxşıdır ki zəncərəyə yazı geçsin. Biraz da. Kürək.
Düz karşıdandır. Abat da var. Yaxşıdır ki, yüz aşağıdır. Burada pinset vardı hemen de. Thank you.
Ters aldım, kaykanı da bağlayıram diye. Kaykanı aldırdım. Aha. İndi. İnstrümanları silah yağdım. Konusunu biraz boşaltmak lazımdı. Bir cüzü var, o cüzü olmalıdır. İndi onu yaxşı sıxandan sonra olmayacak. Heç bir gram da yox. Yəni bir gram yəndə oynaqdır. Hava çox oldu. Çox olur ona görə ki orada şayba yoxdur. Şayba da hamısını şey deyin, şayba olmalıdır orada. Şayba olmalıdır ki bunun üstdəkini sıxanda altdakı sıxılmasın. Altdakı şağın özündə, rezbanın özündə bir damcı nə gedəcəksə o bəs eləməlidir. Onu rüqlük eləmək olar. Aşağı yuxarı bir damcı. Amma da o burulsun, fırlansın, geçsin, sıxsın elə olmalı deyil. Bir təhər sıxdım. Düz heç xoşuma gəlmədi. Ola bilər yenə açılsın. Ancaq saat 4-ün yarısı oldu. Mənim vaxtım çox getdi buna. Ona görə nasıl olarımsa yazda değiştirmelidir. Baksan ki biraz oynağında fark var. Oynağında fark var deyince yani demek istedim ki paçinin yerlerinde problem var. Enerji yetişir. Herhalde biraz istesin. Bugünlerde sürüm. Yaxşı havalar var. Yazdığınızda değişilmeli damız. Lüksat yoxdur, normalde fırlanır. Yaxşıdır. Biraz da sizin obrisine şey edeyim. Yağvaram. Obrisinde biraz yağlamaq yaxşı olardı. Heç bunu qapağı zadı yoxdur ya. Bunun qapağı yoxdur, oraya vurma mənası yoxdur. Ya vuracağım, üst başımı bulaşdıracaq. Hələ gedər, gedsin. Hələlik belə çıxıb sürmək lazımdır. Qəşən günəşdə hava var.
yığıştırıq. Tərpənik. Maksimum sürət 29-28, başda 30 km. Orta sürət 11-19, yəni 12. 27 dəqiqəyə. Saat 5-in yarısı, hələ vaxt var. Thank you.